gün keçirik karbon turşularının alınması və kimyəvi xassələrini izah edəcəm. Uşaqlar, karbon turşuları biz aldehidlər keçəndə dedik ki, aldehidlərin oksidləşməsindən karbon turşuları əmələ gəlir. Birinci məsələ üçün yazaq, tutaq ki, belə qarışqa aldehidini yazaq. Açıq yazıram, baxın, qarışqa aldehidini yazdıq. Qarışqa aldehidlərin oksidləşməsi təyini nə idi? Gümüş güzgü reaksiyası və biz 2 hidroksidən olan reaksiya. Məsəl üçün, gümüş güzgü reaksiyasını yazıram, bilirik də, argen hidroksidin ammoniakdakı məhluludur. Burada gümüş ayrılırdı və burada bu oksigen gəlirdi bura. Bax, olurdu, qarışqa aldehidinin oksidləşməsindən qarışqa turşusu əmələ gəlir. Birinci reaksiya budur, yəni aldehidlərin oksidləşməsindən karbon turşulara əmələ gəlir. İkinci uşaqlar, əgər biz spirt götürsək, məsələn ki, mən metil nümunələr üstünə yazıram, metil spirti götürürəm. Metil spirtinin üzərinə oksigen gəlib, oksidləşdirirəm, amma bakteriya iştirakında yazıramsa uşaqlar, biz bilirik ki, normalda birli spirtlərin oksidləşməsindən aldehid, ikili spirtlərin oksidləşməsindən ketonlar əmələ gəlirdi. Burada bakteriya var, o bakteriyaya fikir verir. Burada isə bakteriya iştirakında əgər oksidləşmə aparıramsa, bir karbonu olan turşu hansıdır? Qarışqa turşusu əmələ gələcək. Mən burada məsələn etil spirti götürsəm, etanol götürsəm, bunu oksidləşdirsəm, bu zaman 2 karbonu olan turşu, yəni sirkə turşusu əmələ gələcək. Bura fikir vermək lazımdır. Bakteriya iştirakında reaksiya. Başqa cür spirtdən necə ala bilər turşu? Oksosintez reaksiyaları uşaqlar. Məsələn, metil spirti götürdüm. Üzərinə dəm qazı gələndə burada bax, elə bir bu keçir babura belə götürün. CH3, COOH. Gördünüz, ala bildik. Dördüncü ən vacib üsullardan biri alkanların katalitik oksidləşməsidir. Məsəl üçün, əgər mən metalın üzərində oksigen gəlir, katalizator iştirakında alkanları oksidləşdirsəm, buna uyğun turşu, məsələn, qarışqa turşusu və su əmələ gələcək. Əgər mən burada butan götürsəm, məsələn, C4H10 butanın katalitik oksidləşməsindən bu zaman sirkə turşusu əmələ gələcək. Bu reaksiyalardan geniş istifadə olunmuş olur. Sonra biz qeyri-üzvü kimyələri keçirdik ki, turşunu almaq üçün turşunun duzunun üzərinə ondan daha qüvvətli turşu gəlmək lazımdır. Ümumiyyətlə, bir əsaslı karbon turşuları qüvvətli turşular deyil. Onların hər hansı bir duzunu götürürəm. Məsələn, sirkə turşusunun natrium duzunu götürürəm, tutaq ki. Bu arada duzları necə yazaq ona baxaq. Məsələn, ben yazıram ki, karbon turşusudur. Duz nədir? Buradakı hidrogen metalına əvəz olur. Tutaq ki, yazıram metal. Burada bir əsaslı karbon turşuları ümumi valent 1-dir. Ona görə metalın valenti nədirsə, o belə düşür. Tutaq ki, mən yazıram sirkə turşusunun natriumuzu. Baxın, natriumun valenti 1-dir, görürsünüz, burada 1-dir. Amma yazsam ki, tutaq ki, sirkə turşusunun kalsiumuzu, kalsium valenti 2-dir, ona görə CO bunun indeksine 2 düşür. İndi məsələn, yazdım natriumuzu. Bunun üzərinə gəlirəm, qüvvətli turşu. Məsələn, sulfat turşusu gələ bilərəm, qüvvətli turşu. Bunlar karbon turşuları yenə dedim, zəif turşulardır. Əmələ gəlir natriumuza SO4, buradan sirkə turşusunu mən asanlıqla ala bilirəm. Deməli, nə dedik? Aldehidlərin oksidləşməsi, spirtlərin katalitik bakteriya iştirakında oksidləşməsi, oksosintez reaksiyaları, alkanların katalitik oksidləşməsi və eyni zamanda dedik ki, turşunun duzunun üzərinə ondan daha qüvvətli turşu gəlməklə biz turşuları almış oluruq. Keçin uşaqlar turşuların kimyəvi xassələrinə. Turşular, onlar güclü turşular deyil, qüvvətli turşular sayılmır. Amma belə var ki, turşu kimi reaksiyaları var. Turşular nə reaksiya gedirdi? Birinci deyildi ki, turşular metallarla reaksiya gedir. Deməli, karbon turşuları aktivlik sırasında hidrogendən öndə olan metallarla reaksiya edib duz əmələ gətirir. Məsələn, tutaq ki, yazarım indi də tutaq ki, propion turşusu. Məsələn, yazarım natriumla reaksiyası. Əmələ gəlib yenə deyilir, COH qrupundakı hidrogen mütərifdir, natriumla əvəz edilir. Pinoz burada hidrogen, H2 əmələ gələcək. Yəni, əmələ gəlir duz. Yalnız hidrogenin öndə olan metallarla reaksiya edir. Sonra turşular bilirdi ki, əsası oksidlərdən. Məsəl üçün, yenə yazıram, indi sirkə turşusu məsələ yazaq. Üzərinə əsası oksid gəlirəm, kalsium oksid məsəl üçün. Fikir verin, yenə bu hidrogen kalsiumla əvəz olacaq. Burada diqqət, kalsium valenti 2-dir. Ona görə bura möhtərizə alıb nə yazacaq? 2, üstə gəlir, H2O. Sonra üçüncü öyrənmiş turşular amfoter oksidlərlə reaksiyaya gedir. Məsəl üçün, sink oksid yazılır. Burada da gedir, hidrogen sink metalı ilə əvəz olur. Sinkin valenti 2, gördünüz, bura 2 yazılır. Üstə gəl, H2O. Uşaqlar, dördüncü, biz spirtlərdə keçdik ki, turşularla spirtlər arasında reaksiya edib mürəkkəb efir əmələ gətirilir. Baxın, turşunu yazdım. Bir dənə spirt yazıram. Məsələn, metil spirti yazalım. Dedik ki, bu reaksiya dönən reaksiyadır. Turşudan mütləq OH, spirtdən hidrogen ayrılır, su şəklində çıxır. Alınan maddələrin növbəti dərslərində izah olacaq. Baxın, burada mürəkkəb efir əmələ gəlir. Sirkə turşusunun metil efiri. Uşaqlar, bilirik ki, turşular ammoniakla reaksiya gedir. Üzvü turşu
turşularda amonyakla reaksiyaya gelir. Məsələn, baxın, NH3-lə reaksiyasını yazıram. Bu zaman burada NH4 var, amonium duzu. Yəni, bu turşunun amonium asetat əmələ gəlir, amonium duzu əmələ gəlir. Bir də uşaqlar, biz turşuların anhidridini keçmişdik. Qarışqa turşusundan başqa karbon turşuları dihidratlaşaraq anhidritlərə çevrilir. Qarışqa turşusunun anhidritlər çevrilmir. Fərqlidir mi? Keçəcəm qarışqa turşusunun xüsusiyyətləri. Məsəl üçün, tutaq ki, götürürəm sirkə turşusu. 2 dənə sirkə turşusundan ya P2O5 ya da qatı sulfat turşusu. Niyə? Çünki bunlar ikisi su uducu maddədir, suyu çəkirlər özlərinə. Bu zaman buradan su ayrılır və belə bir maddə əldə edir. Baxın, sirkə turşusunu yazıram, baxın, CO. Hələsindən OH çıxmırdı, oradan su ayrılır və belə. Buna deyirik sirkə anhidridi. Qarışqa turşusundan başqa bütün karbon turşularının dehidratlaşmasından anhidritlər alınır. Uşaqlar, bir də halogenlərlə reaksiyaya gedək. Məsəl üçün, baxın, tutaq ki, gəlin 2 karbonlu olan nümayəndə yazaq, propon turşusu, baxın. Bunun xlorla reaksiyasına aparaq. Halogenlərlə reaksiya, uşaqlar, əvəzetmə reaksiyası baş verir. Və yadınızı saxlayın, ilk öncə alfa vəziyyətdə olan hidrogenlər halogenlərlə əvəz olunur. Baxın, burada hidrogenin biri xlorla əvəz olunur, H-xlor şəklində çıxır. Fikir verin, baxın, CH, xlor, COH alınır xlor propan turşusu. Bir dənə diqqət bura fikir vermək lazımdır. Uşaqlar, turşudakı halogenlər olduqda o turşuların qüvvətliyi artır. Məsəl üçün, bax, mən yazıram sirkə turşusu. Bir də yazıram da hidrogenin birini xlorla əvəz edir, xlor sirkə turşusu. Və yaxud florla əvəz edir, flor sirkə turşusu. Deyirəm, hansı turşu daha qüvvətlidir? Deyir ki, yenə deyir, karbon turşuları qüvvətli turşular deyil. Amma halogen olanda onun qüvvətliyi artır. İndi flordan daha qüvvətli halogendir. Deməli, birinci, tabii 1, 2, 3-dən deyək. Üçüncü turşu, flor sirkə turşusu 3. Turşuluq qabiliyyəti böyükdür 2-dən, o da böyükdür 1-dən. Yenə deyirəm, birinci, alfa vəziyyətdə olan hidrogenlər halogenlərlə əvəz olunmağa başlayır. Bir də uşaqlar, bütün turşulardan fərqli olaraq qarışqa turşusunun içərisində və açıq yazaq qarışqa turşusunu uşaqlar. Baxın, qarışqa turşusunun özündə bir dənə aldehid qrupası gizlənir. Ona görə aldehidlərə xas olan xüsusiyyət nədir? Aldehidlər gümüş güzgü reaksiyası və mis hidroksidlə oksitləşirlər. Deməli, qarışqa turşusu digər turşulardan fərqli olaraq həm onun özü, həm də duzları gümüş güzgü reaksiyası verir. Baxın, nə baş verir? Qarışqa turşusunu yazırıq. Gümüş bir oksidin amonyakdakı məhlulu, bu amonyakdakı məhlula reaksiya aparır. Buradan arginin turşu çıxır və uşaqlar bu karbonat turşusuna çevrilir. Karbonat turşusu damlasız maddədir, karbon qazı və su şəklində yazılır. Eyni zamanda həmin turşunun duzları da gümüş güzgü reaksiya verir. Məsələn, natrium duzu. Bu zaman arginium ayrılır və natrium hidrokarbonat, çay sodası əmələ gəlir. Eyni bu misk hidroksidlə də reaksiyasını yazdıqda deyilir, misk hidroksid mavi rənglidir, keçir misk hidroksidə sarı rəngə, o da misk bir oksid, suya parçalanır ki, bu da qırmızı rəngdir. Və buradan yenə karbon qazı və su əmələ gəlir. Natrium duzunu yazsam burada, bax, eyni, natrium hidrokarbonat və digər maddələr də olduğu kimi qalacaq. Əvvəlcədən dedik ki, qarışqa turşusu anhidrid əmələ gətirmir. Amma qarışqa turşusu da sulfat turşusu iştirakında dehidratlaşır. Bundan da su çıxanda fikir verir. Su çıxdı, bir dənə də CO əmələ gəlir. Karbon turşularının reduksiyasından uşaqlar, məsəl üçün, baxın, bir dənə karbon turşusu yazılır. Karbon turşularının reduksiyasından, yəni hidrogen reaksiyasından spirtlər əmələ gəlir. Yəni, burada bizə 2 karbonlu olan spirt, etil spirt əmələ gələcək. Deyirdik, birlik aldehidlərin reduksiyasından da birlik spirt əmələ gəlirdi. Karbon turşularının reduksiyasından da uşaqlar spirtlər əmələ gəlir.